Ermenilerle İsa'nın verilmesi bununla işgaldan azad olunmaktır. Bəli, Ermenilerin işgalını əsarətindən kurtardı ve edin ustaların əsarətindən. Martın 15-də Almanya'da yaşayan siyasi fəallar Berlin şəhərində yerləşən Amerika Birləşmiş Ştatlarının səfirliyinin, Almanya'nın Xarici İşlər Nazirliyinin və Azərbaycan Respublikasının Almanya'daki səfirliyi önündə diktatura rejimlərinə sanksiyaların tətbiq edilməsi və siyasi məhbuslara azadlıq, Azərbaycanlı məmurlara sanksiyaların tətbiq edilməsi adlı 3 müxtəlif etiraz aksiyası keçirib. Çox sağ olun Aygün xanım. Mən növbəti çıxışın sözü verirəm Elmur bəyə. Aksiyanın təşkilatçılarından biridir. Buyurun Elmur bəy. Aksiyanın təşkilatçılarından biri DAS təşkilatının idarə heyətinin üzvü Elnur Mirzəyev deyib ki, piketin məqsədi Azərbaycan siyasi hakimiyyətinin həyata keçirdiyi repressiyalara, siyasi həbslərə etiraz etməkdir və onu dünya ictimaiyyətinə çatdırmaqdır. Bugün burada toplaşan və sosial şəbəkələrdə bizi izləyən hər kəs bilir ki, Azərbaycanda 2003-cü ildən davam edən İlham Əliyev diktatura rejimi onu tənqid edən kim varsa hamısını məhv edib, sıradan çıxardır. Ölkə bütövlüklə bir həbsxana platsına çevrilir. Kim nəsə danışmaq istəyirsə onu ya polisi aparırlar, ya işgəncə verirlər, alçadırlar. Ya da şəhərləri bir həbsxanaya göndərirlər. Bütün qanunlar diktator İlham Əliyevin istəyi ilə həyata keçirilir. Bütün insanlar onu tənqid etdiyinə görə döyülür, söylür, qeyri insanın rəftərə məruz qalır. Tədbirdə vaxtilə beynəlxalq təşkilatların siyasi məhbus kimi tanıdığı jurnalist Əfqan Muxtarlı da çıxış edərək Azərbaycanda baş verən özbaşlanıqlardan danışıb. Azərbaycanda Azərbaycan hakimiyyəti ancaq Azərbaycanda olan müxalifləri yox, həm də dünyanın başqa-başqa ölkələrində olan müxalif fəalları, jurnalistləri, müstəqil blogerləri təqib edir və dünən Məhəmməd Mirzəlinin başına gələnlər bir daha sübut elədi ki, Azərbaycan hakimiyyəti öz tənqidçisinin hansı ölkədə yaşamağına asılı olmayaraq onu təqib edəcəkdir və ona fiziki işgəncə verəcəkdir. Ona görə biz Azərbaycanlı siyasi mühacirlər yaşadığımız ölkələrdə eyni zamanda Avropa Birliyi qarşısında təhlükəsizliyimizlə bağlı məsələ qaldırmalıyıq biz. Sonra DAS fəalı Məcid Mehdili aksiyacıların tələblərini səsləndirib. Çıxışlarda Azərbaycan hökumətinin siyasi fəallara və Avropadakı mühacirlərə qarşı təzyiqləri pislənib. Almanya hökumətindən Avropa İttifaqına üzv dövlətlərdən Azərbaycanla münasibətdə ölkədəki siyasi məhbusların azadlığının diqqət mərkəzində saxlanmasını xahiş edib. Aksiya Fransada Azərbaycandan olan siyasi mühacir Məhəmməd Mirzəlinin bıçaqlanmasından bir gün sonraya təsadüf edir. Dünənki aksiyanın yəqin ki bilirsiniz. 6 nəfər tökülüb üstünə, təkliyirlər, bıçaqlayırlar, yəqin ki video görüntüləri görmüşsünüz, şəkilləri görmüşsünüz, ölümcü vəziyyətdədir. Nə istəyirdi? Məhəmməd Mirzəli çıxıb özü sinəsə istəyirdi. Oğru məmurlardan danışırdı, Rövnə Qabdullayevdən danışırdı.